Salam, merhaba, vaxtınız xeyir olsun, değerli izleyiciler. Bugün çəkib çəkdiyimizdən mənzilimiz Xıralan şəhərində, mərkəzdə yerləşən, Sultanşahlı sarayının yaxınında yerləşən, 119 nömrəli marşrut stansiyasının yanında yerləşən, değerli izleyiciler, yeni tikili 7-8 mərtəbəli lifti və yaşayışlı binanın 4-cü mərtəbəsində yerləşir mənzilimiz. Değerli izleyiciler, gördüğünüz kimi hal-hazırda mənzil çəkilişinə dəhlizdə başlamışıq. Gördüğünüz kimi dəhlizin döşəməsi mərmər qranitdir, həmçinin istipoldur. Mənzildə İsti sistemi kommunikatı çəkilmişdir. Mənzil ümumi sahəsi 74 kvadratdır. Radloy sotalı bir mənzildir, değerli izleyiciler. Gördüğünüz kimi bu mənzilimizin qonaq otağıdır. Geniş normal ölçüdə qonaq otağı var. Mənzilin təmirində bahalı və keyfiyyətli tikinti materiallarından, zövqlü divar kağızlarından, alçıpandan istifadə edilmişdir. Figurlar yığılmışdır. Gördüğünüz kimi belə bir normal ölçüdə qonaq otağıdır. Bina barəsində o deyim ki, binanın ehtiyac su çəni var, geniş həyəti var. Həyətində marketi də var, değerli izleyiciler. Mənzilimizin pəncərələri həyətin qarşısına baxır. Bura oldu mənzilimizin uşaq otağı, normal ölçüdə uşaq otağı var, değerli izleyiciler. Gördüğünüz kimi döşəmə mərmər qranitdir. Həmçinin istipoldur. Bura oldu mənzilimizin sanuzel qovşaqçısı. Belə bir sanuzel qovşaqçısı var. Çok geniş normal ölçüdə sanuzel qovşaqçısı var. Mənzilin təmirində bahalı və keyfiyyətli tikinti materiallarından, zövqlü divar kağızlarından istifadə edilmişdir. Bütün yaşayış obyektlərinin əhatəsində yerləşir. Məktəb və uşaq bağçalarının, iri supermarketlərin əhatəsində yerləşir mənzilimiz, değerli izleyiciler. Bura oldu mənzilimizin mətbəxi, geniş normal ölçüdə mətbəxi var. Gördüğünüz kimi çok güzel təmir edilmiş bir mənzildir. Təmirində bahalı və keyfiyyətli tikinti materiallarından, zövqlü divar kağızlarından, qapılardan, mərmər qranitlərdən istifadə edilmiştir. Tam yaşayışlı bir binadır. Bura oldu mənzilimizin eyvanı. Gördüğünüz kimi trapı da var. Qaz sərvəzlər quraşdırılıb, kombi apartının yeridir. Tam yaşayışlı bir mənzildir, değerli izleyiciler. Binadır daha doğrusu. Mənzilimizin de çok güzel proyekti var, değerli izleyiciler. Gördüğünüz kimi. Qiyməti son qiymətdir, 90.000 manatdır. Alqı-satqı notarial qaydada aparılacaq. Kanala abunə olub, bəyən şəkəsini like etdiyiniz üçün və bizə dəstək olursun. Hər birinizə şikayət edirəm. Kanalı daim olaraq izləyin ki, satışa çıxan yeni mənzil və həyat evlərindən, obyektlərdən xəbərdar olasınız. Sizin də satışlarınızda bir daşımaca makineniz varsa, bizimlə əlaqə saxlayıb satışına vasitəsi ola bilərik. Bugünlük bu qədər. Sağ olun, değerli izleyiciler.